Kanala abone olmayı ve bildirimleri açmayı unutma. Bu maşını biz siz niye aldı? Bu maşın efsanedir. Bunda biz sizinle triklar edirəm. Aa, görünmür, görünmür. Vallahi baba işte ben. Meydim. Dans meydim. Bilmirəm. Umursa deyim nömrəni yazırsan. Eynən, eləcə. Dənəndə sən. Aa, öpürəm e, brat. Ba, nəhayət bu maşınımızı aldıq ha. Aa, sən aha. Ha, bu baba. 161 çıxılsın 0-2-51. Ay, neynirildi? Neynirik? Gözlə brat, deyəcəm neynirik. Nəysə, oturun. İşarə qoyun ya da sürün gəlin arxanızda. Bu maşını biri sürsün də. Heç bir şey. Baba, işarə qoy xəritədə. Yo, şey, koymuşam, zor, zor. Zorsan. İzleyin septe mi? Gelin benim arkamca. Ay. Dön gözle. Beyler arkamca. İzleyin. Sür Rod, sür. Ben geçen arkada dayanmışam. Kırmızıdan geçseniz de benli değil. Ay sən nə tər əclaf adamsan ha. Nə tər əclaf adamsan ha. Ya kaka, şəhərdə sürürəm mənzərəmi çəkirəm. Burada da sizi çəkin bilər. Getdik. Deməli biz dəmdən yığışın burada, burada yığışın. Sən konum atırınca ora. Hayır. Şöyle keçdik səni. Gözlə çöldə görsən. Bax burada 5000 ama mənim nəvim 5000'im yoxdur. Məndə də nəvim yoxdur. Hanı 5000'i hanı? Bax buradaydı. Hanı? Göyə dəm bak, göyə gir. Göyə? Allah putana lisans. Lisans aldım. Almadım, param yetərsiz. Bla. 5000'im var. Varım de nəqd deyil. Gedim nəqd çıxardıq, hala yox. Brat, bizim bu böyük nəhəng planımızın bir parçasıydı. Maşın almaq və silah lisensiyası. Növbəti addımımız nədir? Növbəti addımımız telefonda olan Discord proqramında danışmaq. Çox bilə. Pis. Get paltarımı dəyiş, ha, get paltarımı dəyiş. De, brat, deyən xəstəxanaya düşməksən. Necə bura? Kurgun sardı desəm. Gəl abşə qırağa, keçiş ya da ki lazım deyə. Polislər çoxdur bu şəhərdə indi. Sərf eləməyəcək ya. Hə. Aldırma da pulu. Qıra burda. Nahid ara getdi. Komandamızı rəsmiləşdirmək lazımdır. Eynən bir ad zat tapaq. Komanda adı qoyaq. Eynən, məd qoyaq. Komanda. Komandaya bir sənə ad qoyaq. Belə elə bir komanda olsun, yadda qalan bir komanda adı olsun. Nəhayət komandaya ad təklif eləyin. Azad quşlar. West House. Məncə Mad House olsun. Mad House şeydi, bu rapçilərin məkanı var idi. Nəsə o Mad House olub idi. Azad quşlar. Get my life bom bom. Yox bir də my life my rules zat. Şahım yox. Yaxşı, bax bir də elə bir şey deyirəm, azad quşlar. Yağlı stolpa. Yox, 2 milyon 500 milli desəniz yəni 5 milyon ay qurub. Abi bir də hesab pas nəfis elə uzaldı. Ha nə bilir. Sən şadım at dəqə gəl. Allah başqası mı? Dedim baba şimdi. Ama sevincinden var ya. Ben de. Daha gözlüğünü sevincinizden saklayayım bir özünüzü pampersiniz değişin. Resmleştirek. Şey. Adı ne koyar? Komandamızı necə resmleştirə bilər? Orada ne resmleştirə necə, hardan? Necə? Vigar'ın yanına gidiyor. Eynen, cidden değil de. Vigar ne eləyəcək bizi? Mafya. Dəniz, sən oynamısan ya başqa şəhərdə? Babaş da öyrənibdi. Mənə də quş demə. Babaş var. Babaş azad qartaldı. Babaşı mənim qıdağımda qartal olubdu. Səhvdən dedim, ha. Səhvdən, ha, ne diyordun?
Ha, Septem'den, Septem'de ya bir şeyle bir Septem'deki Septem'in mantığı var, başı var ama okumur. Septem hadi. Septem'den kaçan fikirler özel kaptanımızda Septem olur. Dayak. Ha, oturan bat. Çünkü en uygun sence öyleydi de burada. Babaş, babaş yazdı, babaş. Diyan burada kim, kimin kimin neçe yaşı var? Hiç soruşmamışam. Mem 17. Ha, sen de gördün. Mem 14 yaşım var. Babaş kısma ya sen. Babaşın, aa babaşın iki uşağı var. Siz ne danışırsınız? Yok a**, ben 2000 uşağım oldu, 5-5 de savgam. Ben de 22 deyəsən, elə yaşda en böyük mənəm ya sizde anımızda. Aynen, aynen. Dənizli yaşı var. 17 mənim. Burad, mənim 17 yaşım olanda şeydi, 14 yaşlı kız səsi çıxırdı məndən. Yani, sizde maşallah səslərdən... Kobut sesler çıxır yani. Bizim vaxtda öyle şey yok idi deyirdim. Prosto aramızda ne yaş farkı var ki? Elə bilirsən değişir sesi. Neyse gidin resimleştirin. Öpürəm bunu. At tapın, at tapın. At tapın. Gözlə. Kreativ bir şey fikirəşək. Septem Dringda. Ay yox, yox. Mənim şəxsi şey. Oktyabr. Oktyabr. Oktyabr revolusiyası. Septembr Group. Babaş, komünizm xatirinə Oktyabr revolusiyası qoyaq. Səbişin yuvası. Gəl elə şey qoyaq, narkoz qoyaq. Narkoz, narkoz şey deyə bu filmin adıdır. Yo, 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 elə. Aynen. Bildiyim, babaşın... Keçər qızın ölüləri. Mən də çox baba tatlı. Vıraq, mətəbə, prosodan. Ya da ki, yumur evin künzləri. Sən sigaret çaysan, babayla götürsən. Yandırırsan da gözdə. Oy kayf kayf kayf. Biz Nahid içdiyimiz neydi Nahid? Adet paltarında işte kıstap paltarında ne gelirsin? Getmemişim hala ki oralar. Uy da 07. Ha ha. 07 ne? Simpsonslarda barmaq tutub kilo aşağı. Na hayır, 07'ye indirim olsa haber edersen de. Ay, hiç bakılmıyordu, o indirim. Ay be, çok pis, çok sert. Olsaydı ben de istiyordum onu. Tamam, 4 nömerli gideyim, Aleyküm salam. Biz Vüqar Bey axtarıq, bilmirsiniz aradadılar. Vüqar Bey, bir dakika soruşum, görmə açıladır. Tamam. Azər Reis, Vüqar Bey aşağıdadır. Reis deyir gözlüyün, gəlir. Bir dakika o durumda sakit gəlir. Oldu. Nahid, nə baş verir, mənə izah elə də. Vüqarla danışmaq lazım. Burada postlarla danışmaq olur, belə rahat girib. Ah, ben ses veriyorum. Pulsuz basın. Ah. Haydi. Haydi. Ayda, sıkıtardı. Ben zaten çimdim. Sıkıtardı. Selam aleyküm. Aleyküm aleyküm. Nasıl lazım mıydı? Aleyküm aleyküm. Aleyküm aleyküm. Aleyküm. Haa, Vüqar Bey deyir deyirsən o maşındadır. Vüqar Bey! Getdi. Ham otdu bir yere. Babu. Araba bunun pompasını da alacağım. Ne oldu? Sen dedin Nicat dayandı. Niye diyorsun bu kadar? Sen dayandı. Sen dayandı. Sen dayandı. Ne diyeyim burası? Ah oğlum gördünüz işte. Sen sana yerini verirler.
Murat, komandamızı ne şaşırdı resmen ha? Vugar Bey ne onda? Vugar Bey ne danışmında? Vugar Bey anısı. Vugar Bey sizi de onlar. Danışmanız değil. Her vaktiniz sevgi Vugar Bey. Yolun ortasına geçmiyor. Salam salam. Ha biz demeli bir kiçik komandamız oldu yeni tanışlarımızdan istedik. Bu komandansa hansısa bir şekilde resmileştirik. Neçin yaparsınız? 4. Hal-hazırda 4 nəfəri, ümumiyyətlə 5 nəfəri. Aha. Sən məni yəsatla, xoğuz. Rəsmi nə məsələn? Nahid, sən nə bizə təklif edəmişdin? Mafya olmalı, mafya qrupumuz. Belə deyim də, mafya kimi rəsmi, yəni rəsmiləşmək üçün, yəni rəsmi deyilən bir şey deyil, mafiyasında rəsli götürülmür. Amma mafya kimi bir fəaliyyət göstərmək üçün ən azından 4 nəfər, məsələn, eyni maşınlar, eyni paltalılar, eyni yəni hərəkətlər. Bu şəkildə özünüzü göstərməlisiniz yəni, və nüfuz qazanmalısınız ki, mafya statusu olunsun. İmizah edə bildin mi? Yəni, nüfuz qazanmalı. Hə, nüfuz qazanmalısınız ki, sırf o şəkildə ondan sonra yəni o nüfuzunuza baxaraq məsələn büdcəniz olmalıdır maliyyə büdcəniz çünki sabahların düşdüyünüz duruma görə vəziyyətə görə maliyyə büdcəniz olsun gərək. Bu var da deyəsən aiddə. Bir nəfərin ümumi büdcəniz olmalı. Heç olmasa 1-4 milyon, 3 milyon büdcəniz olmalıdır ki oca siz mafya kimi bir ayaqda qala biləsiniz yoxsa yəni tez azizləcəksiniz. Bəzi söhbətlər vardı, yəni orada pul mütləqdir. Ona görə heç olmasa bir 3 milyon büdcəniz olmalıdır ki, ən azından. Nə qədər büdcəniz var? Mumi. Məndə 290 mindir, bunlar bilmir. Məndə 1000'dir. Anlıq. Ona görə bir az toparlayınız bizi, bak o 3 milyonu aşağı sala bilərim. Özür istəyirəm, nüfus dedikdə sadəcə pul nəzərdə tutulur. Xeyr, xeyr. Yoxsa başqa da var. Doktor, nəsə probleminiz var idi deyəsən? Hə, onlar elə bir türmədə deyilir, oynayırlar. Mən neyim indi o? Özləri bir elə hizmətin qaytarıb, özləri cəzasını çəkir. Mən neyim? O polisə dedim, mənə demə. Vüqar bəy, aydın da, biz onda sizlə bir daha görüşərik toparlayan olsun özümüzü. Toparlayın, dediyim kimi geyimlərdir, maşındır, bir də büdcədir. Bu büdcəni indi bir az tarazlamaq olar, yəni uyğun şəkildə getirsiniz. Deyərsiniz ki, bu qədər yığa bilmişik, ona uyğun şeylər. Yəni bu formal sizdə o büdcəni görməliyik ki, onsuz da büdcəni biz görməliyik. Sadəcə sizin büdcəniz olmalıdır ki, yəni bilək ki, hə, büdcədir falan məsələn. Bəzi situasiyalar olacaq ki, hansı ki orada oca sizin o büdcəniz işləyəcək ona görə. Yəni çalışın, indi yəni həmən fəaliyyəti eləyə bilərsiniz dördlü şəkildə. Sadəcə, yenə dediyim ki, büdcəvizi artırmağa görə yəni bərabər birləşib büdcəvizi artırın. Çünki yəni burada gələn hər bir gördüyünüz mafiya qruplaşma hər biri o şəkildə edə bilər. Yəni dördlü, beşli birləşiblər, bir yerdə işləyiblər gecə gündüz, ancaq büdcələrini artırıblar. Və həmən duruma gəlib çıxıblar. Yəni mi? Aha, aydın. Oldu, oldu. Çox sağ olun, Qar bəy. Sağ olun, sağ olun. Siz sağ olun. Buyurun, buyurun, sağ olun. Gəlin bəylər, getdik. Getdik. Cavab verməkdilər. Oğuzum, kasıb sandıqlar qız vermədilər. Gəlin dənə, bəylər, gəlin dənə bir yerdə saxlayaq, söhbət edək. Gəlin, gəlin, gəlin. Ay gəlin bura, gəlin bura, gəlin bura, gəlin bura. Çox gizli ya, yəni çox böyük. Dəhşət. Əyləşin, əyləşin, əyləşin. Otur, otur, ot eləyək dən, ot eləyək. Necə oturur? Tak, deməli bəylər. Birincisi, yenə sizə deyirəm, biz mafiya olsaq da fərqli bir mafiya olacaq. Standart mafiyalardan yox. Ona görə də təklif edirəm ki, o məndəki yaşıl qarpızdan hamı alsın. onu gözləyin, onu yaşıl eləmirik təbii ki, onu nəsə başqa bir qəşik qara rəng eləyirik. Hə, hamı, Nahid, sən o stilin var idi, sən o stilindən götürürük, onunla geyinir hamı. Hə, məncə bunda... Amma paltarlar da qəşəkdir, hərə bir rəng götürsün. Nə təri? Bu paltarlar da qəşəkdir, tamam, hərə bir rəng götürsün. Adamın belə fərqli göstərir, bədənini göstərir. Fərqli mafiyada? Real həyatda bədən olmayanlar.
Yandır bana. Amcamı 70-80 kilo. Böyle yanda olacak da indi 14 yaşım var. Benim şikayetim yoktu. 1.90-90 kilo. Ben de 1.87-72 kilo. Çünkü ben... Bu balaca maşın bayağı gördü babası. İki maşın arasından öyle keçdi ki. Yani kendisi bir şey diyeyim. Ben oynadığım bütün şeylerde bu balaca maşın götürü bu büyük maşından kesebilmediği yerler çoktu. Bundan kasabilsen. Ama sürat da olmalı da. Sürat da boş ver. Sen bir tane fake atırsan. Bir tane fake atırsan inanılmaz da yani polisler takip edemir seni. Oçer başın direşim ama paltada bu olsun. Hatta bu lezzetlidir. Yok, ben yok, yok. Mendeki palta necedir? Sabahları onlar danışarak. Hiç bir şey, davay onu garaja sür. Otur, ben motoru atın da bir tane. Ben de bir motosiklet çıkartmak ile giriyorum. Burad, bayaq gördün sən necə siz stolpaya, divara girdiniz mən ama şey, driftlə. Əla, əla, maşın futbolu bilər. Ələk, maşınlar... Aa, xiyar! Mən maşın nətər qoyum indi ora? Şüfteynə nə eləyə bilirsən bu arada? Gəl, vəzəm de. İtala, İtala. İtaliyin indi mən o şeyə. Sen ha, düş sonra, düş sonra, düş sonra. Allah sen ne ter adamsın ya. Ağır dön mü Ruh? Sen niye burada? Pardon, pardon. Cizlenem yandırma. Sevindim be. Gördün fake'i. Ben vurmayı çok istemiyorum. Gördün fake'i. Aa gel, aa ben ne ter eleyeceğim. Yani İtalya nahi, İtalya. İtalya, buyur. Baba şu ya. Nahi dedi Elia bak. Gözümle gördüm başı partladı baba. Aa ben de öldüm. Eleme eleme eleme. Sağır. Aa gözlüyüm ben maşını şeye koyayım sonra da ne olur yok ben görürüm. Eleme de eleme. İtalyan da İtalyan. Eğer tamam pul alsa sizden götüreceğim o pul değil abi. Koymuyorum. Koymuyorum. Ala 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 ala. 3000 yaşı olmuş Mısır mumyasını okşuysa niye? Bu hayatta ne kadar öldüm ama Mısır mumyası bu kadar çekmiyor bu uğraştı. Hastaneye mesaj gönder, söv. Çağırmış abi. Söv, şeydi, Septem otur şeyde, koy maşını. Her kim var ki bu dakika? Var, var, gel. Diyeceğim maşın altta kaldım. Dilem bir nefer vurdu kaçtı, dilem maşın vurdu kaçtı. Aaa, 900 nerede? Gel abi, yerim var lan. Hepsi ay, kef hele, oturam. Menfi 750 manat pulum var. Salam Ekim, salam. Bırak, bırak, bırak onu. Bir yak, dediğim o kardeş, yani avarya olandır, hastanın yerinde saklayın, hakim varsa, tərpətməyin. Burada daha az, daha az şey var. 1, 2, 3. Sizcəni örgədə bilərsiniz Ekim, ben de uşaqlıqdan Ekim olmaq istəmişim. 1, 2, 3.
əlimizi barmaqlarımızın arasına keçirdib, ürəyinin üstündə döş qəfəslərinin içinə şaqili bir vəziyyətdə indirib, ürəyinə toxunaraq yavaş-yavaş dartıb çəkirsiniz. Yaxşı, yaxşı, sağ ol, gedəm. Çox sağ ol, əşələ, əşələ, əşələ. Brat, suni nəfəs lazımdır. Yox, təşəkkürlər. Yaxşı, sağ ol.